Bugün biz sizlere 7 heyvanın görmə xüsusiyyəti barədə məlumat verəcək. Yüzillərdir insanlar özündən başqa canlıların necə gördüyü ilə maraqlanıblar. Edilən son araşdırmalara görə, canlıların görmə sistemi olduqca fərqli və bəzi maraqlı faktları ortaya çıxarır. Sizlərə doğruluğu elmi cəhətdən ispat edilmiş 7 canlının və bu canlıların dünyanın necə gördüyünü barədə məlumatlar verəcək. İlk öncə meymunlardan başlayaq. Əsrlər əvvəl yaşamış bəzi meymun cinslərinin insan kimi yaşıl, qırmızı və göy rənglərini görə bildikləri əvvəldən ispat olunmuşdu. Amma bugün dünyada yaşayan meymunlar bu qabiliyyətə sahib deyil. Hətta bugün bir meymun ailəsinin hər bir üzvü eyni görmə hissinə sahib deyildir. Meymunlar içərisində tam 6 fərqli rəng körlüyü mövcuddur. Bu mənada meymunlar eyniylə insanlara bənzəyir. Erkək meymunlarda görmə körlüyü dişilərə görə daha yayğındır. Atlar. Atlar inanılmaz bir görüş əhatəsinə sahibdirlər. Lakin durbin görüş əhatəsinə sahib olduqları üçün tam olaraq iki göz arasındakı hissəni görə bilmirlər. Yəni gözlər ərazidəki bir mənzərəni iki hissəyə bölür. İlanlar. İlanlar iki sistemli göz xüsusiyyətinə malikdirlər. Bu sistemlərdən biri rəngləri çox daha yaxşı qəbul edir. Digər sistem də istiliyi dəqiqliyi ilə qəbul etməyə sahibdir. Bu mənada gözləri eynən infrared detektoru kimi işləyir. Yəni, digər canlılar və insanları istiliyə dayalı özəl bir qəbul etməklə seçə bilərlər. Quşlar. Bir çox quşlar fərqli görür. Məsələn, göyərçinlər milyonlarla fərqli rəng tonunu seçə bilir. Onsuz təbiətdə rəngləri seçə bilən heyvan cinsi olaraq bilinirlər. Gözlərində digər canlılara görə daha çox rəng reseptoru vardır. İt və pişik. İtlər və pişiklər güclü görmə qabiliyyətinə sahib deyildirlər. Bu iki canlı növünün iyi bilmə və eşitmə hissləri görmə duyğularından daha çox inkişaf etmişdir. Özəlliklə də pişiklər itlərə görə bu məsələdə daha pisdirlər. Rəng körlüyü yaşayırlar. İtlər zaman zaman sarı və mavi rəng arasındakı fərqi anlaya bilirlər. Amma pişiklər bunu belə ayırt edə bilmirlər. Ancaq pişiklər gecə görüşü cəhətdən insanlardan belə daha yaxşı görürlər. Milçəklərin və böcəklərin parçalara ayrılmış göz quruluşu görmə duyğusunu insanlardan fərqli hiss etdirir. Nöqtə gözlü bu həşəratların bir çox növünün gözlərində 30 minə yaxın linza vardır. Məsələn, cırcıramanın beyni inanılmaz bir sürətlə işləyir, lakin gördükləri hər şeyi ağır çəkimdə qəbul edirlər. Rəngləri də seçə bilirlər, amma digər heyvanlar qədər güclü deyil. Görmə hissiyatları hərəkətə görə çox həssasdır. Bu səbəbdən öldürmə məsələsində çox cəld və amansızdırlar.